Mevzumuz Amir al-Mu'minin aleyhisselamın hutbelerinin birindeydi ki, ağa müminlerin sifatlarını sayırdı. Bir insan özündə hansı sifətləri aşlamalıdır? Bir insan hansı xüsusiyyətlərə malik olmalıdır? Həqiqətən, bura qədər saydığımız ki, müəyyən bir hissəsidir, hələ çox hissəsi qalıb, Allah ömür versin, inşallah tamamlayaq. Həqiqətən, bir insan bu həyat proqramların qabağına qoyub bu cür olmaqlığa çalışsa, dünyada pis adında bir şey olmaz. Dünyada mənfi adında bir şey olmaz. Dünyada narahatçılıq və narazıçılıq adında bir şey qalmaz. Ola bilər bu sual zehinlərdə formalaşsın ki, yəni bunlar görəsən mümkündür. Zuhurun əlamətlərinə baxanda görürük ki, bəli, mümkündür. Yəni elə orada hamısı bu cür olacaq. Təbii ki, indi də ola bilər. O ki, imamın gəlişindən sonra hamısı bunları amil olaraq həyata keçirdəcək, deməli, indi də olar, mümkündür. Və indi onları, indi bu zamandan bu tərəfə olar deyir, elə Quran nazil olandan Allah özü o Quranı ki göndərdi, bir neçə yerində dedi, mən heç kimi yükündən artıq yükləmirəm, gücümüz çatmayan təklifi boynunuza qoymuram. Tutumunuz nədirsə onu demişəm sizə. La nukəllifun nəfsən. Allah deyir, biz heç bir bəndəyə təklif vermədik. İlla vus'aha. Onun tutumundan artıq. Yəni, hər bir bəndəyə onun tutumu qədər təklif vermişik. Təklif Allahdan bizə vacib olan əmrlərdir. Allahın bizdən tələb elədiyi məsələlərdir. Deyir, illa vus'aha, o bəndənin tutumu qədər. Yəni, birdən əgər insan övladı Quranı çəkə bilməsəydi, o Quran nazil olmazdı ki. Birdən o forması ilə, o ayələri ilə nazil olsaydı, elə o ayələrin özü onu təkzibləndirmiş sayılırdı. Bir tərəfdən deyir, mən heç kimə ağır yük vermirəm. Bir tərəfdən də elə bir dənə yük verib ki, heç kim çəkə bilmir. Görsən, məsələn, mən görmüşəm təcrübətən bəzi idman müəllimləri, görsən, birdən elə bir dənə tələb eləyirlər ki, məsələn, bunları kim eləsə filan hədiyyəni mən ona verəcəyim. Bilirlər ki, o zalda onu eləyə bilən yoxdur, ona görə elə bir rəqəm qoyurlar. Bilirlər ki, onu heç kim eləyə bilməyəcək, amma Allah bu cür deyil. Allah eləyə bildiyi, fərz elə məsələn, deyirsən ki, Zami müəllim, kim dursa indi burada 80 dənə turnikdə çəkinsə, mən onu Kərbəlaya göndərəcəm. Bilirsən ki, bunu heç kim eləyə bilməyəcək. Amma Allah deyir, kim bir dənə çəkdirsə, onu Məkkəyə göndərəcəyəm. Və bilir ki, bunu hamısı eləyə bilir. Fərqli bir şeydirlər bunlar. Bəs bu şeyləri mövzudan çıxmayaq. İnsan həyatında tətbiq eləmək ki, mümkündür. Eləsə təsəvvür eləyin, dünyada pis qalmaz. Yetişdik 27-ci xüsusiyyətə ki, Əmir Əl-Mümin əleyhissalam buyurur ki, gərək insan 27-ci sifət olaraq bunu özündə aşlasın. O da ibarət idi. Və nişatən fi huda. Hidayət olduqda sevinərlər. Sevincək olanlar. Yaxşı işlərdə sevinərlər. Sevincək olanlar. Ürəkləri atılar. Baxın, bunun əksinədir, məntiq var da. Əgər bir nəfər yaxşı işə sevinirsə, bunun əksinədir məntiqdə, pis işə narahat olmaq. Deməli, Həzrətin bir dənə bu şuarın, yəni xütbəyi həmmamda ki, böyük bir dənə hədisdir o səhabəsinə deyir, salamu aleykum. Bir də
dənə bu hissəsin və nişatən fi huda sözün ki, insanlar yaxşılıq elədiyidə, hidayət olduqda, hidayətə yönləndiyidə sevincək olanları, kaş adam bir böyük tabloda böyüdə bilə və bütün ölkələrin üstünə vurar, dünya bunu oxuya bilə və əksindən çəkinə dünya olar cənnət. Elə deyilə deyil. Biz elə dünyaya cənnət ünvanında gəlmişik də. Biz dünyaya, indi dünya çox alçaq dünyadır demək üçün gəlməmişdik ki. Rivayətdə var da, o uşaq ki dünyaya gələndə doğulur, ha? Gəlir yeryüzünə ya, ağlayır. Mələklər ona deyirlər, niyə ağlayırsan? Deyir, bu cür rahat və sakit yeri tərk edirəm ona görə. Yəni, ana bətinin. Deyirlər, çox nahar. Sən bilirsən, gedəcəyin yerdə nə var? Bilirsən, gedəcəyin yerdə hansı neymətlər var, hansı gözəlliklər var? Burada sən üfunətli bir suyun içində yaşayırdın. Yediyin də məlum. Sən bilirsən ki, ya, sən rahatçılıqdan çıxmırsan, rahatçılığa çıxırsan, qurtulursan, o getdiyin yerdəki neymətlər, mələklər o körpəyə deyirlər. Burayla müqayisə olunası döyün. Yəni, dünyada elə gözəlliklər var ki, sənin bu üfunətli suyun içində üfunətli yemək yeməklərinlə, qidalanmaqınla tam fərqli bir şeydir ki, gedginən o gözəl neymətlərdən dadginən. Uşaq sakitləşir ki, mən cənnətə gedirəm. Amma kaş o mələklər bir də gələydilər bizim ağlımız kəsəndən sonra. Orada ağlımız kəsmirdi, mələklər başa saldılar. Bu dünyanın qədrin bildik. İndi obri aləmə ağlımız kəsmir, amma başa salan da yoxdur. Başa salan var, ha, bu boyda Quran var, din var. Yəni, insanda bir şey formalaşıb da, gərək bir başa desünlər. Görsən, uşaq gəlir, deyir ki, bacısına mı, qardaşına mı, atam ya, anam deyir ki, filan işi belə ilə inən. İnanmır, deyir, qoy özü desin mənə. Yəni, bir dənə qalıb ki, mələklər tək-tək insandan danışsınlar. Bir dənə qalıb ki, sanki bu insanların tam hidayət olması üçün Cəbrəil əleyhissalam hərəsinə bir dəfə nazil ola. O da hikmətli bir nəticə deyil, hikmətsiz bir nəticədir. Əgər o işdə hikmət olsaydı, Allah huzur eləyərdi. Hər birimizə Cəbrəil nazil olardı. Amma Allah istəyir ki, biz bir olaq, bir yaşayaq, bir qazanaq, bir yiyək, xeyrimizdə də, şərimizdə də bir-birimizə yarayaq. Ona görə bir dənə kitab göndərib, bir nəfərə mələki nazil eləyib. Təsəvvür eləyin, o halda ümmət tikə parça olub min yerə bölünüb. Hərəyə bir kitab nazil olsaydı nə gündə olardı? Hərənin özünə mələk nazil olsaydı nə gündə olardı? Hələ bir dənə kitabımız var, bir araya gələ bilmirik. Bir dənə inancımız var, bir araya gələ bilmirik. O ki, deyir, ya İslamdan qabaq vəhşi ərəb, cəhalət ərəbi. İnanın Allaha, indiki zaman gedişatına baxır adam. Əgər indi o zamanın inanc əqidələri olsaydı, gör nə gündə olardı bu millət. O vəhşi ərəbdən daha vəhşi olardı. Bilirsiniz niyə? Onlar 365 dənə Allaha səcdə eləyib vəhşiləşmişdilər. Biz bir Allaha səcdə elədiyimiz halda o bütpərəstdən də vəhşi olmuşuq. Bəzi insanlar. Adımız tək Allahlıdır. Adımız müsəlmandır. Adımız Allaha iman gətirmişdir. Amma sifətimiz mindir. O vaxtın bütpərəsinin də bir sifəti var idi. Möminin də bir sifəti var idi. Əbrəhə dedi ki, mən Allahı qəbul eləmirəm, onun evini də qəbul eləmirəm. Dağıdacaqam Kəbəni. İndiki müsəlmanlar deyir, mən Allahı qəbul eləyirəm və Allah üçün ev də tikirəm, amma o evdə Allahı yıxmaq üçün.
Çok farklı bir şeydi. Bir var elə kişi kimi deyə ki, mən Allahı qəbul eləmirəm. Elə zahir kişi kimi ya ki, Allahı qəbul eləməmək kişilikdən uzaqdır. Amma deyir, mən müsəlmanam. İman da gətirmişəm və Kəbə dağdan da döyüləm, Kəbə tikənəm. Amma o Kəbənin içində Quranı yandıracağım. Sanki özü üçün ocaqxana düzəldir. O Allaha ev tikmək deyil ki. Odur ki, insan bu sifətləri özündə aşlasa, bu sifətləri özündə tətbiq eləyə bilsə və həqiqətən o orta məxrəcə yığıla bilsə, mərkəzləşə bilsə, dünyada pis qalmaz, dünyada mənfi qalmaz, dünyada narahatçılıq olmaz. Təsəvvürləyin, bütün ölkələr çıxanda görürlər ki, göydə, səmada bir dənə tablo yazılıb, deyir ki, kim yaxşı iş görüb sevinsə, deməli, insandır və mömündür. Əksi də, yəni pis iş görüb narahat olmaq da insanlıqdan kənardır. Heç kim istəməz narahat olsun. Bir dənə bu şuara dünya əməl eləsə, dünya olar cənnət. Həqiqətən cənnət. O cənnət ki, gələndə bizə demişdilər, biz də cənnət deyib gəlmişdik. Gəldik, gördük, amma kebab döyün, uzun qulaq dağlayırlar. Bu zərbul məsəlimiz var da, bizim atalar sözümüz. Deyir, kebabın iynə getdim, elə bizim kebab çəkirlər, getdim, gördüm ki, uzun qulaq dağlayırlar, kebab söhbəti döyün. Bizə də o cür demişdilər, amma sadəcə biz özümüz o cür elədik. Bir nəfər Həzrəti Əmir Əl-Müminin əleyhissalamın yanında dünyanı pislədi, deyirlər, ağa narahat oldu. Baxın, demək olar Əimmə əleyhissalamın içində Həzrəti Əli əleyhissalamdan çox dünyanı pisləyən yoxdur, eyni zamanda ondan çox tərifləyən də yoxdur. Bir nəfər Həzrətin yanında dünyanı pisləyəndə narahat oldu. Dedi, niyə pis deyirsən o yeri ki, Allahı orada tapırsan? Niyə pis deyirsən o yeri ki, əbədi səadəti orada qazanırsan? Niyə pis deyirsən o yeri ki, Allahın rizayəti orada sənin halva şamil olur? Niyə pis deyirsən o yeri ki, orada sən insanlarla ünsiyyətdə olursan? Bunların hamısında məsələ var, ha? Baxın, bəzən insan səddini gətirən kimdir ki, kəş gəlməyəydim bu dünyaya. Qalıb kiminlə ünsiyyətdə olacaqdıq orada? Ancaq çirkin, mındar şeylərlə. Təzilə insanı Allah dedikə, yaxşı, bıraxmıram səni ana bətnindən dünyaya. Yaşa inan burada. Neylə, kimiylə ünsiyyətdə olacaqdın orada? Bu dünyaya gələndə gör kimlərlə ünsiyyətdə olursan. Bu dünyaya gələndə gör Allah sənə nələr bəxş eləyir. Ki orada heç səni, belə loru dildə desək, heç adam yerinə qoyan yox idi. Bilirsiniz, adamı adam yerinə açan qoydular. Qızlar 9 yaşına çatandan sonra, oğlanlar da 15 yaşına çatandan sonra. Oradan heç adamın adı heç yerdə də olmur. Ki daha hələ köpüdün demirəm. Heç yerdə olmur ki adamın adı. Tanınmır, bu adam siyahı da yoxdur. Heç yerdə qeydiyyata salmayıblar. Hələ insanlıq pasportu düşmür həddi buluq olanacan. Ona görə heç yerdə sənə sənəd vermirlər. Heç yerdə də adın yoxdur. Adam gedib məktəbdə bir digər övladının oxuduğu sinifdə az yaşlı, məktəbə yaşı çatmayan bir övladının onların sinifində, jurnalda adının olmaması üçün dava eləyə bilər. Niyə? Çünki hələ yaşı çatmır. Hələ bunu sinifə bıraxmazlar. Həddi bunu olanacaq heç yerdə adımız yoxdur. Allah yaşadır, deyir, məqsədim var mənim. Orada gəlib həddi buluq olandan sonra o məqsədləri həyata keçirməyi səndən gözləyirəm. O məqsədləri həyata keçirmək üçün də şərtlər var, şürutlar var. Allah o hüccətlərinin, imamlarının, peyğəmbərlərinin, nümayəndələrinin, elçilərinin vasitəsilə bizə çatdırıb ki, bu cür yaşayın ki, hamınız xoşbəxt olasınız, hamınız normal həyat tərzi sürə biləsiniz. Allahın veri öz Allahlığına xatir aqibətimizi xətmi bir xeyr eləsin.